Zirvə bilik yarışı iki mərhələdə keçirilir. İlk mərhələdə çəkilişlər Gəncə və ətraf rayonlarda fəaliyyət göstərən tam orta məktəblərdə aparılır. Bu etapda hər rayondan 8-10 məktəb öz aralarında mübarizə aparır və onlardan yalnız ikisi regional mərhələyə keçmək hüququ qazanır. İkinci mərhələnin çəkilişləri isə studiyada həyata keçirilir. Hər mərhələdə zəif nəticə göstərən bir komanda yarışı tərk edir və bu finala dək eyni qaydada davam edir. Məqsədi Azərbaycan təhsilinə töhfə vermək olan zirvə bilik yarışı şagirdlərin biliyini sınağa çəkməklə yanaşı onlar üçün müəyyən təcrübə də olur. Bu veriliş uşaqlara bilikdən savayı efir həyəcanı deyilən bir şey var. O həyəcanı öldürür. Artıq sən efir həyəcanını, yəni bir neçə buraxılış gəlib komandada iştirak edirsənsə, verilişdə iştirak edirsənsə, sən artıq sınaq imtahanı, qəbul imtahanı, bütün bu imtahanlardan uzaq çıxa bilərsən, çünki sənin artıq həyəcanın yoxdur. Yəni bu veriliş bunu verir. Həyəcanı dəf edir. Zirvə bilik yarışında bu mövsüm Qərb bölgəsinin bir şəhər və 9 rayonundan 100-ə yaxın məktəb iştirak edib. Aylarla davam edən bilik yarışında 3-cü yerin sahibi Göygöl şəhər 3 saylı tam orta məktəbin şagirdləri olub. Gəncə və Göranboy məktəbliləri isə sona dək mübarizə apararaq birincilik uğrunda yarışıblar. Bilik zirvəsini isə Göranboy rayon Qızılhacılı qəsəbəsi 2 nömrəli tam orta məktəbin şagirdləri fəth edib. Zirvə bilik yarışı başlayandan bugünə qədər Gəncə və Göranboy komandaları 4 dəfə qarşılaşmışdı. Yəni bu 4-cü qarşılaşmaydı. Üçündə Gəncə komandası qalib olmuşdu və siz bu dəfə tilsimi sındırdınız. Fikirlərinizi alaq, nə hiss eləyirsiniz, düşüncələriniz? Gəncə bugünə qədər hər dəfə qalib olub, Göranboy məğlub olmuşdu. Lakin biz bu dəfə qalib gəldik bu turda. Özümüzü yəni buna layiq hiss eləyirik. Biz daha güclü idik. Buna çalışdıq. Gəncə komandası da çox güclü komandaydı. Lakin həmişə fikirləşdiyim kimi layiq olan qazanır. Bu qələbəmizdə bütün Göranboylulara həsr edirik. Birinciliyi əldən verən Gəncə şəhər 27 nömrəli məktəb liseyin şagirdləri isə bunun səbəbini tələskənlikdə görüblər. Sualları fikirləşmədən cavab verirdi. Yəni həmin dəqiqə butona basmaqla 3-cü tur bizi yəni elə pis vəziyyətə saldı. Amma 2-ci yer də pis bir yer deyil, yəni Qərb bölgəsi üzrə. İnşallah yəni daha da böyük belə nailiyyətlərlə biz şəhərimizi adı yüksəklərə qaldırarıq. Bəs rəqib komanda layiq idi mi birinci yerə? Layiq idi, çünki üçüncü turda, yəni bir-iki və birinci-ikinci turlar eyni getmişdi. Ancaq üçüncü turda onlar daha sürətli idilər bizdən, ona görə də qalib gəldilər, layiq idilər, təbrik edirik onları da. Komanda üzvlərini dinlədik. Bəs bu mövsüm şagirdlərin biliyini sınağa çəkən Cavanşir Məmmədzadə üçün necə yadda qaldı? Bu mövsüm ötən mövsümlərə baxanda çox gərgin keçdi, ən əxsus da final çox gərgin keçdi. Yəni mən gözləmirdim belə bir final olacağını, çünki 3-cü tura qədər komandalar demək olar bərabər səviyyədə oyun nümayiş elətdirdilər, amma sonda Göranboylular ədaləti şəkildə qalib gələrək bu mövsüm verilişimizin qalibi oldular. Əslində onların 1-2 mərhələ keçəndən sonra hiss olunurdu ki, bu komanda ən azından finala layiqdir. Düşünürəm ki, yeni mövsüm bundan da maraqlı olacaq. Qalib olan komandalara dəyərli hədiyyələr və diplomlar təqdim olunub. Zirvə 2013-cü ildən ekranlara çıxır. İlk mövsümün qalibi Daşkəsən, növbəti 2 ilin qalibləri isə Tovuz rayon məktəbliləri olub. Bu veriliş yeni mövsümdə də davam edəcək. Siz sağ, mən salamat. Vəssalam. Gülnar Fazilqızı, Pərvin Xudatoğlu, Gəncə.